Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Hər bir insanın cəmiyyətə layiq vətəndaş kimi yetişməsində tərbiyənin xüsusi önəmli rolu var. Onu da bilirik ki, insan hələ dünyaya göz açmamışdan öncə, ana bətnində ikən tərbiyə olunmağa başlayır. Ananın keçirdiyi hisslər körpədə xüsusi duyğular yaradır. Həmin duyğular ki, insan dünyaya göz açdıqdan sonraki dönəmində tərbiyə prosesinin təməlini təşkil edir. Amma onu da etiraf etmək lazımdır ki, hər bir insanın tərbiyəsi onun dünyaya göz açmasından sonraki dövrdə təkcə anadan və valideynlərdən, ailədən asılı olmur. Bu tərbiyə eyni zamanda ətraf aləmdən, cəmiyyətdən də asılı olur. Hətta onu deyərdim ki, cəmiyyətin insanın formalaşmasına və tərbiyəsinə çox böyük təsiri var. Xüsusilə də müasir dünyada informasiya kommunikasiya vasitələrinin inkişafının çox sürətlə getdiyi bir zamanda internetin, sosial şəbəkələrin icazəsi olaraq insan həyatına girməsi tərbiyə prosesini həm mürəkkəbləşdirir, həm də çətinləşdirir. Məktəblilər, yeniyetmələr, milli mənəvi dəyərləri hələ tam mənimsəməmiş, telefonları, kompüterləri vasitəsilə yad təsirlərin, submədəniyyətlərin təsirinə düşürlər. Bütün bunlar əlbəttə ki, düşündürücü və qayğılandırıcı hallardır. Ona görə də bugün Azərbaycan cəmiyyəti olaraq uşaqların, yeniyetmələrin, gənclərin tərbiyəsi prosesinə xüsusi diqqət ayırmalıyıq. Bu prosesə fərdi maraqlardan deyil, yalnız ümumi Azərbaycan kontekstindən baxmalıyıq. Bütün bunlarla bərabər tez-tez ailə cəmiyyət tərbiyəsi ilə yanaşı bir tərbiyə növünün də adını eşidirik. Bunun adı dövlət tərbiyəsidir. Tez-tez eşidirik ki, filankəsin çox gözəl dövlət tərbiyəsi var. Amma mənim qavramam bundan ibarətdir ki, dövlət tərbiyəsi ailə və cəmiyyət tərbiyəsinin fövqündə dayanır. Çünki dövlət təkcə institusional deyil, həm də cəmiyyət daxilində ictimai-sosial münasibətləri tənzimləyən bir aparatdır. Ona görə də dövlətin, eyni zamanda dövlətin başında duran rəhbərin hərəkətləri, onun sözləri, onun davranışları bir nümunəvi xarakterə çevrilir və cəmiyyət üçün etalon halını alır. Müstəqil Azərbaycan dövlətinin və xalqının, xüsusilə də gənclərin bu baxımdan bəxti gətirib. Müstəqilliyimizin ilk 2 ili heç də xoş xatirələrlə yadda qalmasa da, sonradan ümumilli lider Heydər Əliyevin və Prezident İlham Əliyevin dövlətə rəhbərlik etməsi bu sahədə cəmiyyətimizə vurulan yaraların sağalmasına öz töhfəsini verib. Əminəm ki, bu videonu izləyən hər bir tamaşaçı Heydər Əliyevin sadəliyinin, təvazökarlığının, böyüyə hörmət, hər bir sahədə çalışan insanlarla anladığı tərzdə danışmaq, davranmaq, qarşısındakına hörmət etmək kimi davranışlarını xatırlayır. Bugün isə eyni tərzi biz Prezident İlham Əliyevdə görürük. Uşaqla uşaq, böyüklə böyük kimi, dövlət işlərində rəhbər başçı kimi davranır, yeri gələndə bütün ictimai, siyasi balansı gözləməklə iradlarını bildirir, hətta cəzalandırır. Eyni zamanda gənclərlə tez-tez görüşüb, onlarla söhbət edir, selfie çəkdirir, sadəlik göstərib, gənclər ilə görüşündə adi stulda əyləşəcəyini bildirir, böyük-kiçik dəyərlərini qabardır, təvəzzökarlıq edib, ad günlü şəhid ailələri Qarabağ əliləri ilə keçirir. Mənə hansısa belə xüsusi bir kreslo qoymuşsunuz? Adi stuldan yoxdur? Gərək, götür. Elə şeylərə yol vermək olmaz. Gəliyə. Öl, bax. Bax, belə. Əyləşin. Yaxınlaşın, əyləşin. Sən yaşı kiçiksən, sən orada otur. Bununla da prezident təkcə dövlət məmurlarına deyil, eyni zamanda ictimai-siyasi fəaliyyətlə məşğul olanlara, gənclərə, yeniyetmələrə nümunə göstərir. Bu həm də bir növ siyasi mesajdır, dövlət tərbiyəsi metodudur. Yəni, hər bir məmur vəzifəsindən və yaşından asılı olmayaraq hər bir dövlət qulluqçusu, sahibkar, ictimai-siyasi xadim, hətta müəllim və valideynlər belə nümunə götürməlidir. Yəqin ki, hər biriniz müşahidə etmişsiniz ki,
Uşaqlar özlərini kinoda insanları düşmənlərdən azad edən əskərə, polisə oxşadır. Böyüyəndə də məhz həmin əskər polis kimi olmaq istəyir. Bəs sual etmisinizmi ki, niyə bizim uşaqlarımız özlərini məmurlara oxşatmaq istəmirlər? Niyə axı məmurlar prezidentdən nümunə götürüb xalqın qulluqçusu ola bilmirlər və uşaqlar da, yeniyetmələr də onları kumir olaraq görmürlər? Məyər rüşvətsiz, korrupsiyasız vətəndaşların xidmətində durmaq olmazmı ki? Necə olur, prezident gedir birbaşa vətəndaşın ayağına, onu dinləyir, məktublarını alır, dərdinə əlac olur. Amma məmurlarımız bunu edə bilmir. Əksinə, DTX əməliyyat keçirir və rüşvətə görə onları həbs edir. Amma artıq ümidliyik ki, hər bir kəs prezidentin addımlarından, fəaliyyətindən nümunə götürəcək və gələcək nəslin idealına çevriləcəklər. Əziz dostlar, nə qədər qəribə olsa da, bir məqamı da qeyd etmək istəyirəm. Məhz prezidentin nəsihətlərindən, nümunəvi hərəkətlərindən və dövlət tərbiyəsindən radikal müxalifətlə nümunə götürməlidir, nəsə öyrənməlidir. Çünki onlar hələ də meydan və dağıdıcılıq təfəkküründədirlər. Onlar hələ də sındırıb, dağıtmaq, qırıb tökmək kimi stereotiplərdən azad ola bilmirlər. Onlar hələ də sosial şəbəkələr vasitəsilə gənclərin, yeniyetmələrin təlim tərbiyəsinə çox mənfi təsir göstərirlər və özləri də bilmədən, bəlkə də bilərəkdən Azərbaycanda təlim və tərbiyə prosesindən, dövlət tərbiyəsindən, milli və mənəvi dəyərlərə hörmət etməkdən uzaq bir gənclik formalaşdırırlar. Demək olar ki, son 2-3 il ərzində radikal müxalifətin tərkib elementi olan Əli Kərimlinin verdiyi tərbiyə nəticəsində ancaq təhqirlə, söyüşlə danışan, böyüklərə hörmət etməyən, polisə əl qaldıran, tüpürən, qızının dizini, yoldaşının barmaqlarını sındıran, hətta anasını belə döyən qrup formalaşıb. Müəllimləri və qadınları kütləvi və sistemli şəkildə təhqir etdirən Əli Kərimlinin Osman Qızı TV və Azərbaycan Saatı YouTube kanallarındakı canlı yayımlarına 5 dəqiqə baxmaq kifayət edir ki, AXCP tərəfdarlarının leksikonunun ancaq söyüşdən ibarət olduğunun şahidi olasan. Normal müzakirə, polemika aparmaq keyfiyyətinə malik olmayan bu troll qruplarının əlbəttə ki, təcili mənəvi reabilitasiya keçməyinə ehtiyac yaranıb. Çünki Azərbaycan cəmiyyəti bugün cəfəçi yaxud AXCP üzvü dedikdə gözlərinin önünə ilk olaraq hər 5 sözündən 4-ü söyüş olan Məhəmməd Mirzəli, Vidadi İskəndərli, Qalib Məmmədov, Fatimə Mövlanlı, Fuad Qəhrəmanlı kimi əxlaq və tərbiyə koordinatları pozulmuş fərdlər gəlir. Düşünmürəm ki, Azərbaycan ictimaiyyəti gələcəyimizin bu cür təhqir maşınlarından ibarət olmasını arzulayır. Yaxşı olar ki, radikal müxalifət, hətta Əli Kərimlinin özü də Prezident İlham Əliyevin nəsihətlərindən, nümunəvi hərəkətlərindən dərs alsın. Bir dövlət tərbiyəsi görsün. Mən Əli Kərimlini qınamıram. Çünki Cəmi Cümlətanı 2-cə ay dövlət katibi vəzifəsində işləyib, onu da rüşvətlə, korrupsiyayla, cinayətlə başa vurub. Ona görə də onun bugünləri dövlət tərbiyəsi yoxdur ki, ətrafında olan gənclərə də ondan bir töhfə versin, pay versin. Müxtəlif bəhanələrlə, pulla, şantajla ətrafına yığdığı 3-5 gəncin də həyatını məhv edir. Onların da dövlət tərbiyəsindən pay almasına mane olur. Ruslan Bəşirli kimi gəncləri yetişdirib, ermənilərlə Qarabağı satmağa, danışıqlar aparmağa göndərən Əli Kərimlidən nəyi gözləmək olaraq? Əgər söyüş və təhqir elə bir yaxşı şeydirsə, bu Əli Kərimlinin oğlu Türkel, qızı Selcan gəlsinlər, xaricdəki təhsillərini dayandırsınlar, otursunlar Azərbaycanda sosial şəbəkələrdə hər gün eninə, uzununa müəllimləri, valideynləri, qadınları, cəmiyyətimizi təhqir etsinlər. Niyə etmirlər? Çünki Əli Kərimli də yaxşı başa düşür ki, söyüş və təhqir insanın tərbiyəsini də, mədəniyyətini də, düşüncəsini də qısırlaşdırır. Ona görə də öz övladlarını bu prosesdən kənar tutur. Amma bunun əvəzinə onlara yüksək təhsil verdirir xarici dövlətlərdə. Amma nədənsə, hansısa sadə gənclər Əli Kərimlinin ailəsinə görə həyatını məhv eləyir. Öz gələcəyini məhv eləyir. Həbslərə düşür. Nəyə görə axı? Bu gənclərin günahı nədir? O gənclər
bugün prezidentin nümunəvi hərəkətlərindən dərs alıb, dövlət tərbiyəsi alıb, cəmiyyətə layiq vətəndaş olmaqdan uzaq saxlayan səbəb nədir axı? Əli Kərinin ailəsinin maraqları mı? Gərək bu barədə gənclər özləri də düşünsünlər. Ona görə də nə qədər ki gec deyil, bugün Əli Kərinin ətrafında olan gənclər, onun ailə maraqlarından əziyyət çəkən gənclər onun ətrafından dağılmalı, dövlətlə, dövlətçiliklə birgə olmalıdır. Ümumiyyətlə, dünya xalqlarının tarixinə nəzər saldıqda dövlətə və dövlətçiliyə bağlılıqla əlaqədar dövlət tərbiyəsi konsepsiyası yuxarı aşağı eynidir. Biz bunu Konfutsini də, Tusini də, Nizam Mülkü də, Makiavellini də oxuduqda bir məqamı xüsus olaraq görürük, yəni ana xətt olaraq müşahidə edirik ki, dövlət, dövlətçilik müqəddəsdir, rəhbər, başçı isə mənəvi atadır. Bunu bu cür qəbul edib, bu cür əxs ediblər dünya xalqları. Əlbəttə ki, Azərbaycanda da bu belə olub və bugün də bu cür olmalıdır. Çünki insan heç zaman atasını və vətənini seçmir və seçə bilmir. İnsan atasını varına, dövlətinə görə də sevmir. İnsanın atası bir gün pullu, bir gün pulsuz ola bilər. İnsanın atası bir gün onu yaxşı, digər gün isə pis bir həyatla qarşı-qarşıya qoya bilər. Amma övlad atasına hörməti pula görə etmir. Yaxşı günündə də, pis günündə də atasının yanında olur, ona dəstək olur, yardımcı olur. Dövlətə də, rəhbərə də eyni münasibəti göstərməliyik. Hörmət etməliyik, sevməliyik və qorumalıyıq. Onun pulunun olub-olmamasından asılı olmayaraq. Bax, dövlət tərbiyəsinin də ana fəlsəfəsi bundan ibarətdir. Və bütün bunları ümumiləşdirərək son fikrimi bildirmək istəyirəm ki, dövlətə, dövlətçiliyə bağlı olaq, daim dövlət tərbiyəsindən faydalanaq, pay götürək. Allah sizə də dövlət tərbiyəsindən pay versin, əziz cəhətçilər. Tezliklə sağalasız, Əli Kərinin mərəzindən xilas olasız, cəmiyyətimizə layiq vətəndaş, vətəninizə isə layiqli övlad olasınız. Sağ olun, gələn görüşlər edək. Əli Kərimlidən bu millətə kömək olmadı, kül onun başına oldu. Elə İlham Əliyev yaxşı.